İşğaldan azad olunan ərazilərə böyük qayıdış prosesi ilə paralel həmin ərazilərdə yaşayacaq sakinlərin bütün lazımi şəraitlə təmin edilməsi üçün işlər davam etdirilir. Ən vacib ehtiyaclardan biri də su təminatıdır ki, Dövlət Su Ehtiyatları Agentliyi Laçın, Füzuli və Şuşa şəhərinin həm içməli su təchizatını, həm də kanalizasiya infrastrukturunun qurulması üçün işləri davam etdirir. Agentliyin nümayəndəsi Anar Cəbrayılının sözlərinə görə bu il ərzində Laçın və Füzuli şəhərində işlər yekunlaşacaq. 2024-cü planına əsasən Kəlbəcər, Ağdam və Cəbrayıl şəhərlərində eyni zamanda 30-a yaxın kənd və qəsəbədə su layihələrinin icrası planlaşdırılır. Qeyd eləmək istəyirəm ki, bu gün Ərazi Su Səhmdar Cəmiyyətinin əməkdaşları tərəfindən işğaldan azad olunmuş ərazilərdə, tikinti işləri gedən ərazilərdə, məskunlaşma olan ərazilərdə, bizim hərbiçilərin xidmət apardığı ərazilərdə dayanıqlı su təchizatı sistemləri yaradılıbdır. Və gələcəkdə artıq perspektiv inkişaf layihələrinə yol olaraq bu işlər həyata keçiriləcək. O cümlədən belə deyim, su anbarlarının tikintisi ilə bağlı. Bilirsiniz ki, Zabudçay su anbarının tikintisi davam etdirilir və bununla paralel olaraq Həkərçay su anbarının texniki əsaslandırma sənədləri hazırlanır və gələcəkdə Həkərçay su anbarı təkcə suvarma suyu üçün yox, eyni zamanda 1 milyon artıq insanın içməli su təminatına da öz töhfəsini verəcək. Belə ki, Laçın rayon ərazində yaradılacaq anbardan Qubadlı, Zəngilan, Cəbrayıl, Füzuli, Beyləqan, İmişli, hətta Sabirabad, Saatliyə qədər insanlarımızın içməli suya təmin olunması planları var. Hazırda işğaldan azad olunan ərazilərin su ehtiyatları ölkənin ümumi su ehtiyatının təxminən 20%-ni təşkil edir. Bu 20% ehtiyatdan Qarabağla yanaşı həmin ərazilərə yaxın aran rayonların suvarma və içməli su ehtiyaclarının qarşılanması üçün istifadə edilir.